Həyat yoldaşı tərəfindən xəyanət edilən qadınların əksəriyyəti kökəlir. Bunun səbəbini endokrinoloq Lalə Alcan Səhiyyə televiziyasına müsahibəsində açıqlayıb. Təkcə kökəlmir ki, arıqlayan da olur, amma hormonal problemləri mütləq şəkildə yaranır. Xəyanətə uğrayıb stresə məruz qalan qadınlardan söhbət gedir. Yəni, bəzi qadınlar var ki, onu önəmsəmirlər də var, ətrafımızda elə qadınlar da var. Söhbət xəyanətdən getmir, yəni söhbət icraatdan getmir. Söhbət bir siz nədən gedir? Yəni, məncə, mənim fikrimcə bir qadın olaraq mən düşünürəm ki, yəni sevdiyin şəxs, ya 5 dəqiqədən, 10 dəqiqədən söhbət getmir. Yəni, deyir, önəmsiz bir gün idi və ya önəmsiz bir ilişki idi. Kişilərin axı, belə deyir, bir bəhanəsi var da. Məhz başqasını arzulaması da qadına ən çox təsir eləyən odur. Niyə? Birincisi, xəyanət elə bir şey. Deyə bilərsiniz ki, çox şeydən stresə uğrayır da. Məsələn, qəza görür, stresə uğrayır və ya itirir. Amma o bir müvəqqəti stresdir. Bilirsiniz, deyəcək, qəzanı gördü, bir gün, iki gün o qəzanın stresi ilə yaşayır, sonra onu unudur. Amma xəyanət elə bir şeydir ki, onu qadın unutmur. Və xroniki olaraq bir il, iki il davam eləyən o stres də onu yaşayır. Stres fonunda da kortizol yüksəlir. Qanda hər zaman kortizol yüksəkdir. Doktor eyni zamanda ev xanımlarının fiziki sağlamlıqlarına az diqqət yetirməsindən də şikayətlənib. Evdar xanım vaxtım yoxdur deyəndə, yəni əsəbləşirəm. Necə mən çatdırıram? İşimə də gəlirəm, uşağımı da məktəbə aparam, idmanımı deyirəm. Siz necə çatdırmısınız? Deməli, düzgün bölüşdürmürsünüz saatınızı. 24 saatınızı düzgün bölüşdür. İkincisi, evdar xanım niyə kökəlir? Məsələn, deyir, heç nə yemirəm. Doğrudan da baxanda, süfrəyə oturanda o heç nə yemir. Amma gün içində bütün günü atışdırır. Yeməyin dadına baxanda ətin bir hissəsini qırıb qoyursa ağzına ki, bişib-bişməyib. Noxud qaynadanda noxuddan bir iki dənə atırsa ağzına ki, bişib-bişməyib. Və ya düyünü bişirəndə hər şeydən atışdırır. Sonunda, günün sonunda da heç bir şey yeməmiş kimi olur, amma kökəlir. Amma o xəstələrə deyirəm ki, bax, ağzına qoyduğum bir yudum suyu belə yaz. Yazanda bir gəlir, hesablayırıq, gəlir 5-6 min kalorini sadəcə atışdırmaqla alıb. Gün ərzində deyil, bir saat içində 10 min addım atan insanın artıq çəki problemi olmaz, deyə Lalə Alcan fikrini tamamlayıb. Qadınların cinsi partnyorlarını mütəmadi dəyişməyi uşaqlıq boyunun xərçənginə səbəb olur. Bu sözləri Səhiyyə televiziyasına müsahibə verən tibb üzrə fəlsəfə doktoru, tibb universiteti onkologiya kafedrasının müəllimi, cərrah onkoginekoloq Samirə Səfərova deyib. Qadın partnyorlarını tez-tez dəyişərsə, uşaqlıq boyunu xərçənginə rast gəlmə tezliyi yüksəlmiş olur. Çünki bir qadının cinsi həyatında dəyişmiş olduğu partnyorlar, onlar virus daşıyıcısı kimi qadının həyatında rol oynayır. Tibb üzrə fəlsəfə doktoru eyni zamanda kişilərin də fərqli qadınlarla cinsi əlaqədə olmağının öz daimi partnyorlarında uşaqlıq boyunun xərçəngini yaratdığını bildirib. Həmçinin eyni mənada kişi təkrar partnyorlarının tez-tez dəyişən əks cinsin nümayəndələri də qadınlara daşıyıcı funksiyasını yerinə yetirməklə uşaqlıq boyunu xərçənginə səbəb ola bilir. Bunu bir metafora kimi arılar üzərindən misal olaraq göstərmək istərdim. Arılar necə bir çiçəkdən digər çiçəyə onların tozlanmasında iştirak edirsə, əks cinsin nümayəndələri də bir qadından digər qadına daha tez-tez partnyorlarını dəyişməklə uşaqlıq boyunu xərçənginin yoluxmasına səbəb olurlar. Bu baxımdan təkcə qadınlar deyil, kişilərin də cinsi partnyorlarının tez-tez dəyişməsi uşaqlıq boyunu xərçənginin yaranmasına şərait yaradır. Sonda həkim cinsi münasibətlərdə daimi partnyorun mövcudluğunu sağlamlıq üçün vacib olduğunu vurğulayıb. Varikozun 4-cü mərhələsi kişilərdə sonsuzluq kimi problemlərin yaranmağına səbəb ola bilir. Bu sözləri ürək-damar cərrahı Arzu Məmmədov Səhiyyə televiziyasına müsahibəsi əsnasında deyib. Ümumiyyətlə, varikoz sonsuzluğa gətirirmə? Bilavasitə özü-özünə yox, amma varikoz, varikosel və gemoroy hər üçü damar xəstəliyi sayılır. Toplar damarın genişləməsi nəticəsində bürüzə verən bir xəstəlikdir. Gecikmiş varikoz, 4-cü ərəfəni keçmiş varikoz. Təbii ki, həm gemoroyu, babasili dediyimiz, həm də ki, varikosili, yəni xayalara gələn damarları da genişləmə səbəbi olur. Bilavasitə artıq sonsuzluğa gətirmir, amma sonsuzluğa bir səbəbkar olur. Çünki varikozda belə bir şey olur ki, xəyalar soyuqda olmalıdır. Ümumiyyətlə, sperm ifrazı üçün bəlli bir temperatur olmalıdır. Genişlənmiş şaxələrdə isə istilik çoxalır. İstilik çoxalınca da artıq siz də bilirsiniz ki, hərəkətlilik və miqdar azalır. Birbaşa bir səbəbkar deyil, amma nəticədə bir səbəbkardır.
Cəmiyyətdə bu xəstəliyin daha çox qadınlarda yayıldığı düşünülür, amma bu belə deyil. Kişilər daha çox varikoz əməliyyatı olunur deyə cərrah bildirib. Arzu Məmmədov bunun səbəblərini də açıqlayıb. Bu arada kişilərə daha çox əməliyyat edirəm, yəni xəbəriniz olsun. Ən çox qadınlar xəstəliyi bilinir, hamiləlik sonrası, amma ən çox bizə müraciət edən və əməliyyat olan xəstələr kişilərdir. Çünki ağırlıqla işləyirlər, ayaq üstə işləyirlər və iş saatları çox uzundur. Yəni 6 saat deyil, 12-14 saat işləyən bir toplumuq biz. Ağrılar, qıc olmalar, gözlə görsənən damarlar, bunların hamısı bir damarın göstəricisidir, amma xəstəlik anlamında gəlmir. Çünki xəstəliyi aşkar eləmək üçün mütləq şəkildə bir mütəxəssis tərəfindən Doppler ultrason olunmalıdır. O olmadan hər hangi bir WhatsApp şəkli ilə ya da ki, hər hangi bir sizin şəxsi düşüncəniz və ya hissiyatınızla o xəstəlik sizdə var və ya yoxdur, onu heç kim bilə bilməz. Doppler uzi olmalıdır. Uzi nəticəsinə görə ancaq bu diaqnoz qoyulur. Ürək damar xəstəlikləri ilə bağlı müayinə üçün cərrah Arzu Məmmədovla əlaqə saxlamaq üçün 050 742 22 33 nömrəsinə zəng edə bilərsiniz. Ölümcül xəstəliklər sırasına daxil olan bağırsaq xərçəngi son mərhələyə qədər ağrısız davam edə bilər. Bu sözləri Səhiyyə Televiziyasına müsahibəsində ümumi cərrah uzman doktor Xəyal Aslanov deyib. Qalın bağırsağın xərçəngində və ya polibində hər zaman şikayət olmur. Hətta 80% hallarda o şiş toxuması böyümədikcə, ətrafındakı sinirləri sıxışdırmadığı müddətcə ağrı şikayəti olmur. Daha çox qanaxma şikayəti olur, rektal qanama, yəni defekasiya sırasında nəcislə birlikdə qan görülməsi və ya qara rəngdə bir nəcisin görülməsi xəstələrdə daha çox tarif etdikləri şikayətlərdir. Hər nəcisdə qan görülməsi xərçəng xəstəliyi deyil, hətta 80% xərçəng xəstəliyi deyil. Daha çox bu proktoloqik bölgənin xəstəliklərindən olur, bu hemoroidlərdən, anal çatlardan və ya fistüllərdən daha çox görünür. Həkim eyni zamanda bağırsaq xərçənginin aşkarlanması və əməliyyatı barədə də məlumat verib. Kolonoskopiya həm gastroenteroloqlar, həm cərrahlar tərəfindən icra edilən bir prosedurdur. Bu bir əməliyyat deyil, bir prosedurdur və bu prosedur dayana bilən xəstələrdə narkozsuz belə icra edilə bilirkən, daha çox ağrıya dözümsüzlüyü olan xəstələrdə çox yüngül narkoz verilərək narkoz altında da proses icra edilə bilər. Təqribi sürəsi, vaxtı 15 ilə 40 dəqiqə arasında dəyişir. Çünki hər insanın qalın bağırsağın uzunluğu fərqli olur və anatomik olaraq əyrilikləri fərqli olur. Hər xəstədə 15 dəqiqə çəkmir, hər xəstədə 40 dəqiqə çəkmir. Önəmli olan burada prosedurun bir ağırlaşma olmadan tamamlanmasıdır. Ümumi cərrah uzman doktor Xəyal Aslanov həmçinin qeyd edib ki, ildə bir dəfə ümumi müayinədən keçmək insanların sağlamlığı üçün çox vacibdir. Erkən mərhələdə təyin olunan xəstəliklərin müalicəsi həm həkimlər, həm də pasientlər üçün çox daha rahat və asan başa gəlir. Dişlərinizi yuduğunuz zaman damağınız qanayırsa, bu ciddi xəstəliyin göstəricisi ola bilər. Nəticədə dişlərinizi itirə bilərsiniz. Bu barədə Bioloji Tibb Mərkəzinin Göyçay filialının stomatoloqu Naibə Quluzadə danışıb. Diş əti xəstəliklərinin ilkin simptomları qızartı, şişkinlik, fırçalama zamanı qanama və yaxud sərt qidalar yedikdə qanama ola bilər. Bu diş əti xəstəliyinin belə deyək, ilkin simptomlarıdır, amma daha ağır formalarında yəni ilkin simptomlar diş ətinin yəni çəkilməsi, dişin taç hissəsinin uzanması və həmin nahiyədə həssaslıq yaranır. Xüsusilə də bu dişləri fırçalayan zaman baş verir. Ona görə pasientlər həmin nahiyəni çox fırçalamağa çalışmırlar və yaxud ümumiyyətlə fırçalamırlar və bu da bir müddət sonra yumşaq diş ərpinə və sonra diş daşlarına gətirib çıxardır ki, hansı ki diş əti xəstəliyinin daha da sürətlə inkişaf eləməsinə səbəb olur. Və ona görə sadaladığım simptomlardan hər hansı biri varsa, mütləq şəkildə stomatoloqa müraciət olunmalıdır. İlkin mərhələdə müəyyən olunduqda damaq 2 həftəyə müalicə olunur. Damaq müalicəsinin gecikmiş halında isə implantların qoyulması üçün damağın əməliyyat olunması vacib şərtə çevrilir. Diş əti elə bir xəstəlikdir ki, nə qədər tez üstünə düşsək, bir o qədər müalicəsi daha yaxşı olur, effektli olur. Amma geç formalarında artıq müalicə ilə alınmır, biz əməliyyat yoluna keçirik. Həmçinin həkim qeyd edib ki, dişlərinizin sağlam olması üçün gün ərzində 2 dəfə səhər və axşam onları təmizləməyiniz çox vacibdir.
Xanımlar arıqlamaq üçün müxtəlif çəki azaltdığı iddia edilən kofi və çay kimi arıqlama vasitələrindən istifadə edir. Lakin bu məhsullar qara ciyərdə ciddi fəsadlar yaradır. Mövzu ilə bağlı STV xəbərin qonağı gastroenterolog hepatolog Türkan Alyarova danışıb. Hamısında çox zərərli maddələr var, hansı ki bəzilərinin tərkibində yəni artıq qadağan olunmuş maddələr var ki, arıqlama effektini o dərman o maddələr verir. Yəni insanlar bunu çox rahatla qəbul edir ki, hansı bunlar mədə xərçənginə belə aparıb çıxarda bilirlər. Kusuram doktor, ürəyim bulanır, özümü yaxşı hiss eləmirəm. Mədəmi yoxlatmaq istəyirəm. Biz xəstənin mədəsini yoxlatdıq. Təbii ki, sedasiya altında elədik. Xəstə evə getdikdən sonra xəstənin vəziyyəti kəskin şəkildə pisləşmişdi. Xəstə artıq, yəni reanimasiya qaldırılacaq bir hala qalmışdı. Yəni sonradan məlum olub ki, xanımdır, yəni orta kilolu bir xanımdır. Sonradan məlum olub ki, xanım uzun müddətdir arıqlama dərmanı qəbul eləyir. Həkim heç bir həkim nəzarəti olmadı. Rəfiqəsinin tövsiyəsilə bir arıqlama dərmanını qəbul eləyibdi. Sən demə zaten xəstə bizə gəldiyi zaman toksik hepatitdən əziyyət, artıq qaraciyərdə bir hepatit yaranıbdı. Yəni toksik hepatit də o arıqlama dərmanının fonunda və istər istəməz, yəni o sedasiyada verdiyimiz üçün o sedasiyada verdiyimiz maddə qaraciyərdə parçalanır. Onun elə bir ziyanı yoxdur. Hepatoloq həmçinin enerji içkilərinin orqanizmdəki təsirlərindən bəhs edib. Onların hamısının tərkibində müxtəlif kimyəvi maddələr var. Hansı ki orqanizmdə, yəni tüketilməsi orqanizmdə kifayət qədər, yəni mənfi təsir fəsadlara yol aça bilir. Düzdür, təbii ki, indi ayda ildə bir dəfə bir energetik içkinin içilməsi, yəni bu xəstənin qaraciyərini həmən piyləndirməyəcək o heç. Amma yəni elə insanlar var ki, bundan deyir doktor, mən hər gün bir energetik içki içməsəm, yəni özümü yaxşı hiss eləyə bilmirəm, özümü pis hiss eləyirəm bir energetik içməsəm. Mütəmadi şəkildə bunların istifadəsi sürəkli qaraciyəri o energetik içkinin tərkibində olan kimyəvi maddənin təsirinə məruz qoyur. Yəni əgər qaraciyərdə əlavə olaraq başqa bir proses də varsa, bir piylənməniz də varsa və yaxud da ki bir virusdan əziyyət çəkirsinizsə, virus hepatitindən əziyyət çəkirsinizsə və uzun müddətli o kimyəvi maddənin təsiri ilə yanaşı onsuz da biz istəsək belə bizim yəni qəbul etdiyimiz qidaların hamısı tam təmiz deyil. Hər dərman qəbulunda həkim nəzarəti olmalıdır. Çünki qaraciyərinizdə hansı prosesin getdiyini bilmirsiniz deyə Türkan Alyarova bildirib. Emosiyalarımızın sağlamlığımıza çox böyük rolu var. Bu sözləri STV xəbərin qonağı nevroloq-osteopat Məmmədova Aygün müsahibəsində deyib. İnsan orqanizmi həm fiziki, həm də ruhun birləşməsindən, vəhdədindən təşkil olunub. Ola bilməz ki, ancaq insanın fiziki halı, yəni orqanizmdə hər hansı bir orqan zədələnib, ona görə xəstələnir. Bizim emosiyalarımızın da bizdə xəstəlik törətməsində çox böyük rolu var. Hətta qeyd edərdim ki, ilk növbədə insanın emosiyaları zədələnir. Buna həm xarici faktorlar, həm daxili faktorlar səbəb ola bilər. Havada olan müxtəlif dəyişiklik, yağışın, günəşin çıxmağı, küləyin olması, nəmişliyin olması, quraqlığın olması. Nevroloq ruh halının dəyişməsinin orqanizmdə yaratdığı fəsadlardan da danışıb. Hər hansı bir orqanda qan dövranının pozulması, durğunluğun yaranması, iltihabın əmələ gəlməsi, bunlar hər biri tədricən insan orqanizmində xəstəliklər törədir. Ən çox, məsələn üçün, qaraciyər meridianı və yaxud da qaraciyərin orqanı üçün insanlarda qəzəb və aqressiyanın olmasıdır. Əgər hər bir insan tez-tez qəzəblənirsə, iş şəraitində tez-tez əsəbləşirsə, aqressiya halı yaranırsa və bu tədricən bizdə qaraciyər orqanında, öz kisəsində müxtəlif xəstəliklərin əmələ gəlməsinə səbəb olur. Və yaxud da qorxu hissi, həyəcan, bunların özü ətraflarda soyuqluq və böyrək xəstəliklərinin əmələ gəlməsinə səbəb olur. Hədsiz dərəcədə sevinç. Sevinç çox böyük, gözəl bir hissdir. Amma hər bir şey tarazlıqlı olanda gözəl olur. Əgər sevinç hissimiz hədsiz dərəcədə çoxdursa, bu bizdə arterial təzyiqi qaldıraraq ürək infarktına, ürək xəstəliklərinin əmələ gəlməsinə səbəb olur. Və yaxud da daima qəmgin olmaq, nəyisə qorxu təlaşı keçirtmək, kimisə fikirləşmək, nəsə olacağından təşviş keçirtmək tədricən bizdə nəfəs almanın səhtləşməsinə, ağciyərlərdə durğunluğa, ağciyər asmasına belə gətirib çıxartmış olur. Sonda həkim qeyd edib ki, problemləri qayğıya çevirmədən həll etmək sağlamlığın ən doğru formuludur. Doktor
donuz orqanlarının insanlara nəql edilməsi əməliyyatları davam edir. Bu dəfə Bostondakı Massachusetts Ümumi Xəstəxanasının cərrahları ilk dəfə olaraq insana donuz böyrəyi köçürüb. Prosedur dünyada ilk uğurlu əməliyyatdır. Massachusetts Nəqliyyat Departamentinin menedjeri olan 62 yaşlı xəstə Rick Slyman böyrək xəstəliyindən əziyyət çəkirmiş. Əməliyyat uğurlu keçdiyi üçün tezliklə pasiyentin xəstəxanadan buraxılacağı gözlənilir. Xəstəxananın böyrək transplantasiyasının tibbi direktoru Dr. Leo Riella mətbuat konfransı zamanı gözyaşlarını saxlaya bilməyib. Həkim bu əməliyyat vasitəsilə dünyada minlərlə insanın xilas olacağını bildirib. Xatırladaq ki, 10 gün əvvəl Çinin Hizhik hospitalında isə kliniki ölüm keçirmiş 50 yaşlı kişiyə donuzun qaraciyəri transplantasiya edilmişdi. Həmin xəstənin də vəziyyətinin qənaətbəxş olduğu bildirilir. Kasıb ailələrdə olan uşaqlar varlı övladlarla müqayisədə yaddaş və konsentrasiya problemlərinə daha çox meyillidir. Mütəxəssislərin bu tədqiqatı Molekulyar Psixiatri jurnalında dərc olunub. Qeyd olunur ki, tədqiqatda 9 yaşından 11 yaşına qədər 8739 uşağın məlumatları araşdırılıb. Tədqiqatçılar yetkinlik yaşına çatmayanların beyin fəaliyyətini təhlil etmək üçün funksional maqnit rezonans görüntüləmə məlumatlarından istifadə edib. Alimlər həmçinin emal sürəti, iş yaddaşı, ardıcıl yaddaş, diqqət və dil bacarıqları da daxil olmaqla bir sıra qabiliyyətləri qiymətləndirən kognitiv testlərdən əldə edilən məlumatları təhlil edib. Onlar müəyyən edib ki, yüksək gəlirli ailələrdən olan uşaqlar bu idrak testlərində orta hesabla aşağı gəlirli həmyaşıdlarına nisbətən daha yaxşıdır.